Azərbaycanda palçıq vulkanları tektonik inkişafdan asılı olaraq Qobustanda, Abşeron yarımadasında, Abşeron arxipelaginda, Cənub-Şərqi Şirvan düzündə, Şamaxı rayonunda, Ağsu çayının aşağı axarında, az miqdarda Siyəzən və Şabran rayonlarında yayılıb. Ölkəmizdə 350-dən çox palçıq vulkanı mənbələri var ki, bunların da kimyəvi və üzvi tərkibinin zənginliyi onların müalicə məqsədi ilə istifadə olunmasına imkan verir. Təbii ki, vulkan hamısı müalicə məqsədi ilə istifadə oluna bilməz. Ancaq ölkəmizdə tibbi turizm sektorunun inkişafı üçün palçıq vulkanlarının səmərəli istifadə olunmasına ehtiyac yoxdurmu? Dünyada müalicə məqsədi ilə istifadə olunan 2000-dən artıq palçıq vulkanı var ki, onun da 350-dən çoxu Azərbaycanda yerləşir. Sayının çox olmasına baxmayaraq, ölkəmizdə yalnız 9 vulkandan müalicə məqsədi ilə istifadə olunur. Buna səbəb vulkan palçıqlarının kimyəvi, üzvi tərkibinin fərqli olması, müalicə üçün nəzərdə tutulan palçıqların analizinin aparılmaması və hansı xəstəliklərin müalicəsində tətbiqinin müəyyən edilməməsidir. Digər səbəblərə gəlincə, əsas səbəblərdən biri infrastrukturdur. Yəni, orada yaxşı yolların olmamasıdır. Çünki biz turistləri, xaricdən gələn turistləri palçıq vulkanlarına aparanda inanın ki, maşınları yolun qırağında saxlayırıq. Orada əlavə maşınlar yerli cəmaat təklif edir yuxarı qiymətə. O üzdən, yəni ora müəyyən asfalt yolların birbaşa vulkanların yanına olmaq olsaydı daha yaxşı olardı. Palçıq vulkanlarının səmərəli istifadə olunması haqqında layihə 2019-2023-cü illərdə Sosial-İqtisadi İnkişaf Dövlət Proqramında da öz əksini tapıb. Proqrama müvafiq olaraq palçıq vulkanları ərazisində müasir turizm infrastrukturunun yaradılması layihəsinin öz əksini tapmışdır və agentlik tərəfindən hazırlanan bu layihə Abşeronun cənubu və Qobustan ərazisində olan bir çox palçıq vulkanlarını əhatə edəcəkdir. Layihə 12 min kvadrat metr ərazidə 14 palçıq vulkanlarının turizm məqsədi ilə istifadəsinə əsaslanır və bu layihə çərçivəsində müasir turizm infrastrukturunun yaradılması, palçıq vannaları və təcrübə mərkəzinin təşkil edilməsi, turizm fəaliyyətləri üçün müvafiq yerlərin ayrılması planlaşdırılmışdır. Ekspertlər eyni zamanda ölkəmizdə vulkan palçığına əsaslanan ixtisaslaşdırılmış sanatoriyaların tikilə biləcəyini də deyirlər. Belə bir sanatoriyaların müalicəvi xüsusiyyətləri daha üstün olan Abşeronda zığ və masazır palçıq vulkanı bazasında tikilməsini daha əlverişli hesab edirlər. Hər halda edilən təkliflərin həyata keçirilməsi təkcə Azərbaycana səyahət edən əcnəbi qonaqların rahatlığı üçün deyil, eyni zamanda ölkəmiz üçün iqtisadi cəhətdən səmərəli olacaq.